Qoca şəhər yatıbsa, saat üçü keçibsə, darıxanlar ordusu səni başçı seçibsə, baş götürüb qaçıbsa gözlərinin yuxusu. İçini yandırırsa kimsəsizlik duyusu. Yenə küləklər kimi sərsərisən səyər. Kədər satan gecəyə müştərisən səyər. Bir fotonun önündə yüz fikrə getmisənsə, dözməyin köynəyini mintik etmisənsə, asta yağış yağırsa, itülürsə küçədə, küləklər daha əsmir. Sənə kök sötürürsə, sən yığan nömrələri bu qəribə gecədə eləcə təkrar-təkrar səssizliyi götürürsə, gözlərin sulanırsa təkliyin zülmətindən, ürəyin sıxılırsa dözürsənsə bir təhər, bu çarəsiz gecədə külqabı dövlətində siqaret soyqırımı tövrədirsənsə əgər, buludların eşqinə, küləklərin xətrinə, işığı tükənməyən ürəklərin xətrinə yaxın otur, qulaq az. Biri ütürür küçədə, elə bil ki darıxır, kömək istəyir, kömək. İstəyirəm boylanım pəncərədən küçəyə, bir ağızda mən hürüm, tək qalmasın o köpək.